Salam, Mis TV-də xoş gördük. 15 aprel bu saatı olan xəbər buraxılışını təqdim edirik. Belarus bizim dostumuz, sınaqdan çıxmış tərəfdaşımızdır. Təbii ki, biz onun təkcə işğaldan azad edilmiş ərazilərin bərpasında fəal iştirakına yox, həm də Ermənistanın tərəfdaşı Ermənistanla bərabər Avrasiya İqtisadi Birliyinin və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvü, eləcə də Azərbaycanın yaxın dostu, dünyada nüfuzlu ölkə kimi fəal iştirakına ümid bəsləyirik. Əlbəttə, mən əminəm ki, o gələcəkdə Ermənistan ilə Azərbaycan arasında əlaqələrin nizamlanmasında mühüm rol oynaya bilər. Bu sözləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Belarus Respublikasının Prezidenti Aleksandr Lukaşenko ilə mətbuata bəyanatla çıxış edərkən deyib. Mən Aleksandr Qriqoryeviçə onu da dedim ki, Minsk şəhəri ilə bağlı bir format artıq keçmişdə qalıb. Minsk qrupu mövcuddur, lakin münaqişə nizamlanıb. Minsk qrupunun nə işlə məşğul olacağı bizə hələ məlum deyil. Biz onlardan kreativ ideyalar gözləyirik. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Belarus Respublikasının Prezidenti Aleksandr Lukaşenko ilə mətbuata bəyanatla çıxış edərkən bunları da bildirib. Bizim Xarici İşlər Naziri mənə bugün məruzə etdi ki, Minsk qrupunun fəaliyyəti ilə bağlı mənim dünənki şərhimdən sonra həmin qrup bəyanat verib. Təbii ki, mən o bəyanatla tanış olacağam. Lakin necə deyərlər, ümidvaram ki, Minsk şəhəri ilə bağlı bütün başqa formatlar sülh yolu ilə nizamlanacaq, deyə prezident qeyd edib. NATO qoşunlarını mayın 1-dən etibarən Əfqanistandan çıxaracaq. Bunu NATO-nun baş katibi Jens Stoltenberg, NATO Şurasının müdafiə və xarici işlər nazirlərinin iclasından sonra ABŞ dövlət katibi Anthony Blinken və ABŞ müdafiə naziri Lloyd Austin ilə keçirdiyi mətbuat konferansında deyib. O bəyan edib ki, NATO-ya üzv ölkələr Əfqanistandan çıxmaq qərarında həmrəydirlər. Bugün Əfqanistandakı varlığımızın gələcəyi haqqında qərar verdik. Əfqanistanda 10 min NATO əskəri var və bunun çoxu ABŞ hərbçisi deyil. Son həftə və aylarda Əfqanistandakı varlığımız haqqında fikir mübadiləsi aparırdıq. ABŞ-ın çəkilmə qərarı işığında NATO müdafiə və xarici işlər nazirləri hansı yolu izləyəcəyimizi bugün müzakirə etdi və NATO qərarı dəstək missiyası qüvvələrinin 1 maydan etibarən çəkilməyə başlanmasına qərar verdi. Ermənistan parlamentinin mənim addımım siyasi alyansından olan deputatı Andranik Köçəryan Rusiya sülhməramlı kontingentinin rəhbəri general Rüstəm Muradovu tənqid edib. Erməni kütləvi informasiya vasitələrində yayılan məlumata görə generalın ölkə hakimiyyətini əsirlərin qaytarılması mövzusunda xalqı yanlış məlumatlandırdığını bəyan etməsi millət vəkilinin xoşuna gəlməyib. Muradovun belə bəyanat verməyə haqqı çatmırdı, deyə Köçəryan jurnalistlərə verdiyi açıqlamasında bildirib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına əsasən Ermənistan Silahlı Qüvvələrinin işğalından azad edilmiş ərazilərə yol infrastrukturunun yenidən qurulması istiqamətində geniş miqyaslı tikinti işləri həyata keçirilir. Yol infrastrukturu layihələrindən biri olan Xudafərin Qubadlı-Laçın avtomobil yolunun tikintisi zamanı Qubadlı rayonunun Yusifbəyli kəndində yerləşən 18-ci əsrə aid məscidin söküldüyü müəyyən edilib. Bu barədə işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələr arası mərkəzdən məlumat verilib. Bildirilib ki, məsələ barədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə məruzə olunub. Dövlət başçısı tərəfindən aidiyyatı strukturlara baş vermiş hadisənin araşdırılması və günahkarların cəzalandırılması ilə bağlı tapşırıq verilib. Dövlət İmtahan Mərkəzi tərəfindən bugün tam 11 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı keçiriləcək. Dövlət İmtahan Mərkəzindən verilən məlumata görə imtahanlar saat 11-də başlanır. İmtahanların başlanmasına 15 dəqiqə qalmış, saat 10:45-də buraxılış rejimi başa çatır. Bundan sonra gələn iştirakçılar imtahan binasına buraxılmayacaq. Bugün keçirilən buraxılış imtahanında 8124 şagirdin iştirak edəcəyi gözlənilir. Bugün tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı keçiriləcək şəhər və rayonlar bunlardır. Gəncə şəhərinin Kəpəz rayonu, Ağdam, Hacıqabul, İsmayıllı, Qax, Qazax, Siyəzən, Tərtər, Xızı rayonları, Lənkəran və Şirvan şəhərləri.
Ehtiyat tədbirləri çərçivəsində imtihan binasına daxil olan iştirakçıların məsafədən ölçə bilən elektron termometrlə bədən hərarətləri yoxlanılacaq. Zəruri dezinfeksiya edici vasitələrdən istifadə olunacaqdır. İmtihana bədən hərarəti 37 dərəcədən aşağı olan şəxslər buraxılır. Bu saatı olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşərik.